Tanımış aktyor Murad İsmail sosial şəbəkə hesabındakı paylaşımı ilə diqqət çəkib. Prime Times xəbər verir ki, Murad Instagram hesabında yeni foto paylaşıb. Şəkildə Muradın oğlu Fuad da yer alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Qeyd edək ki, Murad həmkarı Ülviyə ilə ailəlidir. Cütlüyün bir oğlu övladı var. Ay Fuat. Fuat. Niye yatmırsan oğlum? Ha? Ne kadar sen gezdirim? Ne istiyorsan? Ha? Niye yatmırsan oğlum? Ha? Yoruldum axı. Can, can, hamısı sənindir, hamısı sənindir, hə, ye. Hə, dətlidir, hə, üzümə görə necə ağlayır, qarın qolur, hə. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin.